F-Avtosaz səhifəsinin əziz və dəyərli izləyiciləri, hər vaxtınız xeyir, bir daha günün 3-cü avtomobilini sizlərə təqdim edirəm. Deməli, əziz izləyicilərimiz, avtomobilə qəti olaraq barter yoxdur. Avtomobilimizin ili 1997, 2.8 motor, kuzovda qəti olaraq udar yoxdur. Yəni, çəkic belə dəmir, bokavin, lonjiron, stoykalar, arxa hissə, hər bir şey tam olaraq qaydasındadır. Gördüyünüz kimi, qapı üzlüklərinə kimi əla vəziyyətdədir. Şitdə heç bir çatı filanı yoxdur. Salon tam olaraq qaydasındadır. Arxa hissə ilə də sizləri tanış edək. Motor, korobka, peredok, rulovoy tam olaraq əla vəziyyətdədir. Ön və arxa faralar helladır. Salonu sizlərə buradan da təqdim edək. Gördüyünüz kimi salon tam olaraq qaydasındadır. 18-lik xrom disklərinə kimi quraşdırılıb üzərinə, çox əla görünüşü var. Kosmetika tam olaraq qaydasındadır. Döşə qaldırıcı podyomnik işləşdir. Kondisioner, peç, sideni qızdırıcı, hər bir şey əla vəziyyətdədir. Yeni nəsil Android monitoruna kimi quraşdırılıb. Gördüyünüz kimi avtomobil bir sözlə otursur avtomobildə, motor saat kimi, korobkada vurma, gecikmə kimi bir problemi yoxdur. Avtomobilimizin qiyməti cəmi 8900 manat. Kimə maraqlıdırsa, səhifəmizdə qeyd olunan nömrə ilə əlaqə saxlaya bilər. Kredit mümkündür. Bizi izlədiyiniz üçün təşəkkürlər.